Lazım olsa bu silahta lazım olsa bile silah çıkmasa yemek yok ya. Sibet ya. Bir ordu sesinden balat oldu bu. Beni koymasın da dağılır. Sesini sağından balat oldu. Sesini sağından balat oldu. Ben de muharebe veteran ya. Sembolü. 706'nın birinci bataryonunda burada varsa içtim. Adım da Zen Polat. Ne tarz bir tanışırsınız bari? Şaşfiyat. Şaşfiyat. Abi ne inanmışsın? Ne inanmışsın? Şaşfiyat olmuşsun. Gazi kardeşim icaza versin. İcaza versin. Bu sözümü kökleyeyim. Diyersen bu sahneyle bu sahneyle karşı ya. Bu taşı ya. Sonunu diyeyim sonra. Buyur. Ben sizinle razıyım. Yemek taşıya patlam taşı. Birden bunu gözünden yayındı gitti. Düştü neyse mineye yazdı. Buna kal. Eğer oraya giden odan varsa. Ben ayrı söz değil. Onu da gözden ayrı. Ben ayrı söz değil. Ben ayrı imkan verin. İcaza verin. Ben demem. Vatan sakası. Bir dakika. Her şeyin aksakalı bir şey. Seçiyoruz var da. Üzdü mü? Her şeyin hakkı. Cemiyetler gelsin. Ha. Gelsin de cemiyetler. Ben de 20 yıl cemiyette sadırım abi. Azizim. İhtiyaç yok. İhtiyaç yok. Danışıp bunu getir. Baba yok, diyorsun. Bana ihtiyacım yok. Beni kabul ediyorum. Sen yaxşı adam sen gelip çıksan bura. Sen yaxşı oğlan sen gelip çıksan bura. Beli. Ben şehidimin. O işleme. O atılmış tırnağını. Şehit onu verir ki hamımızın. Prezidentine değişmirem. O şehit hamımızın. Hamı eyni amalda, eyni hislerde. Düzdü mü? Düzdü. Gelin bu hislere ve amallara hürmet koyalım. Birbirimizi dinleyin, danışalım. Ben demirəm. Bir dəqiqə yüz üstə. Yox, baş sözümü. Yox, baş sözümü. Yüz üstə. Bir dəqiqə. Özə adamı təsir edir. İnsanı o vaxt başa düşür ki, biri danışanda bir eşidir. Yox, siz də danışırsınız. Mən səhərdən danışırsınız, mən eşidirəm. İcazə ver, sonuna gətirim, çatdırım. Gəlin. Bunları siyahi şəkildə cəmiyyətlərə yerləşən tədbirlər, müraciətlər ondan sonra hələ siz biz burada biz istəyirik. Üzü biz burada yapmayız işte. Ya bir başı təşrifatı biz istəyirik. Bir dəqiqə. Ya bir təşrifatı burada niyə demək normaldır ki? Söz verirsiniz də bu boyda millətin içində siyahi tutursunuz, ali baş komandaya göndərirsiniz ki, bu adamlar könüllü döyüşməyə getməsin. Bəli. Baba biz istəyirik. Sərvaz qardaşım salam əleyküm. Mənim əziz qardaşım burada bizim gənclərdir, cavanlardır. Hamısı hazırdır döyüşə və mən onları bir tərəfli, birbaşa qabağa o dərəcədə demirəm. Bizim öz proqramımız var, sən bilirsən. O proqramı xahiş edirəm. Bir özün bayraq ordan kimi. Alo. Hə, şəhid anamız, bağışda nəzakət ana. Üzr istəyirəm, səni yığmışam, bağışda sənə qurban olaram. Mən sizə birazdan sonra zəng edib danışaram, olar mı? Mənəm qəqəndir. Hə, yaxşı. Yoldanım, oldu. Üzr istəyirəm. Bir dənə sizdə şərakiyar adam. Heç olmasa, bu dəqiqə kütləvi informasiya vasitəsi ilə çox asad məsələdir. Bir dənə saniyə biz. Bu Tovuz bölgəsində heç olmasa, yəni kütləvi informasiya vasitəsilə bizi görəcək o düşmən xaricdə. Sərvaz salam qardaş. Tovuza göndərmişsiniz. Yox, bir dəqiqə deyəcəm onda sizə. Necəsən Sərvaz qardaş? Ağam Onur ya. Sərvaz qardaş, burada gənc toplanıb. Mən istəyirdim sən də bizim o bizim təşkilatların o tədbirləri ki var. Müraciətlər ki var birinci. O haqqda bizim gənclər selektdə də hamısı sizə işləyir. Xahiş edirəm bu barədə bir balaca gənclərin rahatçılıq bir kəlmə söyləyəm. Bir dəqiqə gözünüz üstü. Baş etsinlər. Şəhid gəlib 17. Qara gedirsiniz.